Bəli, bugünkü tarixi günlə davam edirik efirimizə. Ağdamın təhvil verilməsini prezidentin xalqa olan müraciəti zamanı səsləndirdiyi bir sıra fikirləri daha ətraflı indi şərh eləyəcəyik. Bunun üçün studiyamızın qonağı var. Milli Məclisin üzvü Ramin Məmmədov bizimlədir. Xoş gəlmişsiniz. Xoş gündüz olsun. Sizi, Ramin, gözünüz aydın. Gözümüz aydın. İlk olaraq sizi də təbrik edirik. Artıq Ağdam Müzəffər Azərbaycan ordusunun silahlı qüvvələrimizin nəzarətindədir. Bugün Ağdamın mərkəzində Azərbaycan bayrağı ucaldılıb, dövlət himnimiz səsləndirilib. Hətta məsciddə azanımız səsləndirilib. İstəyərdik ilk olaraq bu tarixi qələbəmiz, bu gözəl gün münasibəti ilə sizin də fikirlərinizi alaq. Bizi çox düzgün qeyd etdiniz ki, həqiqətən də bu tarixi bir gündür. Bugün Azərbaycan Respublikasının Prezidenti, Ali Baş Komandanımız Cənab İlham Əliyev xalqa ənənəvi artıq xarakter daşıyan və hər zaman müraciətlərində və hər zaman da bu müraciətlərdə həm xalqa yeni bir mesajların verilməsi, eyni zamanda xalqımızın həyatında çox önəmli hadisələrlə dolu, illərdir işğal altında qalmış dədə-baba torpaqlarımızın, əzəli torpaqlarımızın işğaldan azad olunmasından bağlı verdiyi mesajlarda, eyni zamanda xalqımıza çox aydın şəkildə, elə bax bu günlərdə Azərbaycanın yeni tarixi, Azərbaycanın yeni şanlı tarixi yazılması ilə bağlı çox açıq fikirlərini söylüyor. Elə həmin müraciətdən irəli gələrək biz bu günləri hər birimiz şahid olduq ki, Azərbaycanın illərdir hər bir ailənin təkcə ağdamlı olmaq kifayət etmir. Ümumiyyətlə, bütün azərbaycanlıların, bütün soydaşlarımızın, təkcə Azərbaycan vətəndaşlarıdır, ümumiyyətlə, dünyada yaşayan azərbaycanları narahat edən Qarabağ problemi artıq həll olmaq üzrədir. Artıq həll olub deyə bilərik və elə 10 noyabr 2020-ci ildə imzalanmış birgə bəyannamənin şərtlərinə uyğun olaraq hər hansı bir hərbi əməliyyatın aparılmasına ehtiyac qalmadan Ağdam şəhəri və Ağdam rayonunun digər kəndləri, işğal altında olan bütün kəndləri bugün Azərbaycan ordusunun tamamilə nəzarətinə keçirilmişdir və beləliklə Ağdam rayonu ərazisində Azərbaycanın suverenliyi, Azərbaycanın ərazi bütövlüyü bərpa olunaraq və siz qeyd etdiyimiz kimi də Ağdam Cümə Məscidində üzərində Azərbaycan bayrağının dalğalanması, Ağdam Cümə Məscidində azanın səsləndirilməsi bir daha onu göstərir, ona dəlalət edir ki, həmin müqəddəs torpaqlara, torpaqların əsr sahibi geri dönüb, həmin torpaqlarda yaşamaq hüququ olan, yaşamaq üçün həm tarixi, həm gələcəyə baxışı olan xalqın nümayəndələri o torpağa geri qayıdıb və elə fürsətdən istifadə edib, həmin torpaqlara qədəm basmış, bugün Azərbaycan bayrağını orada ucaltmış əskərlərimizə öz minnətdarımızı bildiririk. Nə qədər minnətdar olsaq düşünürəm ki, azdır. Və elə Azərbaycan xalqı da bundan sonraki düşünürük dönəmlərdə həmin əskərlərin çəkdiyi əziyyət, Ali Baş Komandanın çox dəyərli və eyni zamanda da düşünürəm ki, elə bundan sonraki mərhələlərdə dərslik vəsaitinə salınacaq taktiki, hərbi və eyni zamanda diplomatik gedişlərlə Qarabağımızı özümüzə qaytardığı bu tarixi, bu 44 gün ətrafında geniş mülahizələr, geniş dərslik vəsaitləri və ümumiyyətlə gələcəklə bağlı geniş planlarımızın şahidi olacaq. Siz qeyd elədiniz bunu, yəni Ağdam, yəni ilk olaraq Ağdam geri qaytarıldı, təhvil verildi. Təbii ki, ona görə biz Ağdam deyirik, xüsusən ardı gələcək, Kəlbəcər gələcək, Laçın qayıdacaq bunun ardıcıl olaraq. Və təbii ki, bu da qeyd etdiyiniz kimi hərb meydanında uğurların siyasi müstəvidə, belə desək, sintez olunmasıdır. Yəni, bugün Qarabağ müharibəsi hazırda siyasi həll mərhələsindədir və bugün bu tarixi günü yaşamağımız, yəni qeyd etdiyimiz kimi itkisiz, yəni şəhid vermədən bu torpağı geri qaytardıq biz. Həm ordumuzun qələbəsi, həm Ali Baş Komandanın yürütdüyü diplomatik siyasətin nəticəsidir. Və bu gün ərzində, bu müddət ərzində həm torpağımızın geri qaytarılmasında biz ən çox dəstəyi, mənəvi və siyasi dəstəyi Türkiyədən aldıq. 44 gün ərzində və davam edərək hazırda da o siyasi və mənəvi dəstəyi qardaş ölkə Türkiyədən alırıq və dəfələrlə ölkə prezidenti Rəcəb Tayyib Ərdoğanın dəstəyi bildirən açıqlamaları oldu və bugün hazırda məsələnin siyasi həll mərhələsində ikili format olaraq Rusiyanın, Türkiyənin iştirakı da bunun bariz nümunəsidir və siyasi həll mərhələsində xüsusən də biz Rusiyanın da rolunu qeyd edə bilərik. Yəni, bugün üç tərəfli müqavilə imzalandı noyabrın 10-da və bugün o müqavilədən irəli gələn öhdəlikləri yerinə yetirtməyə məcbur edən də, Ermənistan tərəfindən məcbur edən də Rusiya tərəfidir. Və biz Putinin açıqlamalarına nəzər yetirsək, Rusiya prezidentinin ilk gündən son günə qədər vurğuladığı bir mesaj var idi, verdiyim bir mesaj var idi, Qarabağ Azərbaycandır, Azərbaycanın torpağıdır. Yəni, bunu xüsusən də qeyd etməsi. Yəni, bütün bunlar göz önündə gətirsək, yəni, bu məsələnin siyasi həll mərhələsində bu iki dövlətin rolunu necə şərh etmək olar? Bilirsiniz, ilk öncə Türkiyənin
bölgədə ümumiyyətlə rolu ilə bağlı qısa da olsa fikirlərimi bildirmək istəyirəm. Siz çox düzgün qeyd etdiniz ki, bu 44 gün ərzində Türkiyənin həm siyasi, həm mənəvi, həm ümumiyyətlə sıra bir vətəndaşının Azərbaycan deyə ürəyinin döyünməsinin hər birimiz şahid olduq. Amma bu sadəcə 44 gün ərzində baş verməyib. Əgər xatırlayırsınızsa, 90-cı illərin əvvəllərində Naxçıvana hələ o zamanlar rəhbəri ilə ümumi lider Heydər Əliyevin çağırışları ilə və Türkiyə müraciət, Türkiyə dövlətinə olan hörməti və əlaqələri nəticəsində Türkiyəli o zamanlar da Naxçıvanı, blokadada yaşayan Naxçıvanı müəyyən siyasi və hərbi kampaniyalardan qorumaq kimi bir cəhdlər və dəstəyən əsirgəməmişdir. Sonraki mərhələrdə artıq müstəqilliyini qazanmış Azərbaycan dövlətinin ilk zəif illərini hər birimiz xatırlayırıq və həmin o həm siyasi nöqteyi nəzərdən, həm hərbi nöqteyi nəzərindən Azərbaycanda sürən anarxiyanın nəticəsində bugünkü işğaldan azad olan torpaqlar o zamanlar ermənilərin işğalı altına keçmişdi. O zamanlarda Türkiyənin dəstəyini biz hər zaman hiss eləmişik və bu illər ərzində həm hərbi quruculuqda, həm ölkələr arası münasibətlərdə, həm ümumiyyətlə regional və böyük layihələrin icrası həyata keçirilməsində Türkiyə-Azərbaycan qardaşlığı, dostluğu hər birimizin gözü önündə baş verib, daha da güclənib və son illər ərzində də təbii ki, hər iki dövlətin rəhbərliyi, həm Türkiyə Prezidenti Cənab Ərdoğan, həm Azərbaycan Prezidenti Cənab İlham Əliyevin şəxsi dostluğu, şəxsi nüfuzu və eyni zamanda da şəxsi bu işə təşəbbüsləri və düşünürəm ki, sadəcə ola bir prezident olaraq yox, bir əsl Türk olaraq bu məsələlərə yanaşmaları bir də ona göstərdi ki, ona gətirdi, çıxartdı ki, bugün ölkələr arasında münasibətlər çox yüksək səviyyədədir. Çox geniş əlaqələr mövcuddur və Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev xarici media nümayəndələrinə verdiyi intervyularda xatırlayırsınızsa, bizim bütün eyvanlarda Türk-Azərbaycan bayraqlarının yan-yana asılmasının kifayət qədər təbii olduğunu bir daha vurğuladı. Rusiya münasibətlərə gəldikdə isə Rusiya bu bölgənin çox aparıcı və aktiv rol oynayan qüvvələrindən, ölkələrindən biridir. Rusiya ilə bizim tarixi əlaqələrimiz mövcuddur. Bir müddət hətta bir dövlətin tərkibində də həyat sürmüşük, yaşamışıq və bu günlərdə o zamanlar əldə etdiyimiz dəyərlərə çox hörmətlə yanaşırıq. Rusiya da öz növbəsində Azərbaycan Azərbaycanın bu bölgədə, Cənubi Qafqazda oynadığı rola, Azərbaycanın Rusiya münasibətlərinə verdiyi töhfə, Azərbaycanın illərdir bu problemi həlli istiqamətində daim Rusiyanın nümayəndələrinin fərqli-fərqli dövrlərdə fikirlərinə, hər hansı bir məsələnin həlli yanaşmasına, hörmətlə, rəğbətlə yanaşmasını təbii ki, çox yüksək qiymətləndirilir. Burada da yenə təbii ki, ölkə rəhbərlərinin şəxsi münasibətləri aparıcı rol və düşünürəm ki, hər dəsə təyin edici rol oynayır və 10 noyabr anlaşmasının da ərsəyə gəlməsində, 10 noyabr anlaşmanın bu formatda da sonrakı mərhələrdə həyata keçirilməsi və bugün biz görürük ki, artıq Ağdam həmin anlaşmadan irəli gələn sözləşməyə uyğun olaraq azad edilib Azərbaycan ordusuna təhvil verilib. Burada da Rusiyanın rolu çox böyükdür. Düşünürəm ki, bundan sonraki mərhələlərdə də Rusiya ilə anlaşmadan irəli gələn öz üzərinə götürdüyü hardasa vasitəçilik missiyasını uğurla həyata keçirəcək. Həmin şərtlərə uyğun olaraq digər şəhərlərimiz, rayonlarımız, Ermənistan silahlı qüvvələrinin nəzarətindən, işğalından azad edilərək Azərbaycana veriləcək və bundan sonraki mərhələlərdə həm regionda sülhün bərqərar olması ki, bu həm Ermənistan, həm Azərbaycanın daha da inkişaf etdirilməsinə çox böyük müsbət təsir edəcək. Eyni zamanda da daha geniş coğrafiyada baxsaq, Rusiya-Türkiyə münasibətlərinin daha da ileri getməsi, daha da inkişaf etdirilməsini mütləq mənada müsbət təsir edən faktorlardan biri olacaq. Ona görə Rusiyanın təkcə Dağlıq Qarabağ münaqişəsinin həllində oynadığı müsbət rolu deyil, eyni zamanda bölgədə aparıcı bir qüvvə olaraq rolunu müsbət qiymətləndirərək daha da inkişaf etdirməsini illər ərzində düşünürəm ki, hər birimiz izləyəcək, şahid olacaq. Rami bəy, bugün biz Ağdamdan danışırıq, Ağdam azad olunmağından danışırıq, üç tərəfli müqavilə əsasında və təbii ki, bundan sonraki mərhələdə qeyd etdiyimiz kimi Kəlbəcər var, Laçın var. Təbii ki, Ağdama qədər Kəlbəcərin işğaldan azad olunması gözləyirdi, amma 10 gün əlavə müddət verildi. Yəni, bəzi insanlarda bir düşüncələr yaranırdı ki, müqaviləyə sadiqlik olmaz, Ermənistan öhdəliyi yerinə yetirməz. Bu, yəni xüsusən də bugünün yaşamağımızın səbəbi, yəni Ağdamın azad olunması artıq digər rayonların da boşadılması üçün hər hansı bir şübhəyə də yer qoymur. Birisi əslində şübhə heç Ağdam azad olunmadan öncə də o yaşamasına, şübhələrin mövcud olmasına heç bir səbəb yox idi. Xatırlayırsınız, əgər biz 26 sentyabr tarixinə yenidən
geri dönsək, yenidən baxsaq, o zamanlar heç digər ətraf rayonların da işğaldan azad olması bu qədər yaxın görsənmirdi. Səmimi etiraf eləsək, düşünürəm ki, Azərbaycan əhalisinin bir çoxunda bu qədər əminlik, olmaya bilərdi və yaxud yox idi. Artıq biz ilk Cəbrayılı, Füzulini və digər rayonların, şəhərlərin işğaldan azad olması ilə bağlı Cənab Prezidentin Azərbaycan xalqına müraciətlərindən aldığımız o pozitiv enerji düşünürəm ki, və sonra təbii ki, Azərbaycanın gözü olan, Azərbaycanın döyünən ürəklərindən biri olan düşünürəm ki, bəlkə də Bakı qədər də bizə önəmli olan və sizin efir vasitəsilə də bir fikir söyləmişdim ki, Şuşa bizim üçün elə qüdsdür, Şuşa bizim üçün elə Məkkədir, Mədinədir, yəni o qədər məna və dəyərlidir və həmən Şuşada alınan coşku, enerji düşünürəm ki, Azərbaycan xalqının müəyyən mənada Kəlbəcərlə baş verən hadisələrdə müəyyən haradasa şübhələr yaratmağa o da pozitiv enerjidən irəli gələn bir məsələdir. Ancaq Kəlbəcərlə bağlı Azərbaycan hökumətinin göstərdiyi humanist addım Rusiya tərəfindən də çox yüksək qiymətləndirilir və bugün Ağdamın işğaldan azad olunması bir daha onu göstərir ki, götürdüyümüz öhdəliklərə hər zaman olduğu kimi, belə deyək, öz sözümüz üzərində duran bir dövlət kimi Azərbaycan bundan sonraki mərhələrdə də öz verdiyi vədlərə, öz üzərinə götürdüyü öhdəliyin öhdəsindən gəlməyə kifayət qədər. Həm gücü, həm qətiyyəti, həm qlobal yanaşması, elə qlobal yanaşmanı sərgiləyəndə qlobal lideri də var. Ona görə nə Kəlbəcər, nə Laçır rayonunun bundan sonra işğaldan azad olunmasından bağlı düşünürəm ki, Azərbaycan xalqının artıq heç bir nə tərəddüdü, nə şübhəsi yoxdur və elə yaxın günlər ərzində də Allahın köməkliyi ilə həmin torpaqlarda Azərbaycan bayrağının dalğalanmasının sizlər, bizlər, bəlkə də elə bu studiya vasitəsilə bir daha müzakirə edib xalqımızın bayramını təbrik etmə imkanımız olacaq. Əslində buna saylı günlər qalıb deyə bilərik, çünki artıq biz növbəti həftə düşünürəm ki, Kəlbəcərin işğaldan azad olması, yəni geri qaytarılmasını bu studiyada müzakirə edəcəyik, bu xəbəri çatdıracaq tamaşaçılara. Dövlət başçısının bugün xalqa olan müraciəti ilə istəyirəm davam elətdirək söhbətimizi. Orada bir neçə fikir səsləndirdi dövlət başçısı. Bu fikirlərdən biri də bundan ibarət idi ki, Ermənistanın faşist əməlləri davam edərsə, onlar 10 qat cavabını alacaqlar. İlk olaraq gəlin bu fikirlə başlayalım. Bilirsiniz, Cənab Prezidentin Cəbrayıl və Füzuli rayonlarına səfərinə yenidən nəzər salsaq və orada verdiyi müəyyən mesajlar, həm Ermənistan rəhbərliyinin ünvanladığı müraciədə, eyni zamanda da Azərbaycan xalqına verdiyi kifayət qədər əminliklə dolu fikirlərə yenidən nəzər salsaq, görəcəyik ki, elə ilk səfər çərçivəsində də artıq işğaldan azad olmuş ərazilərimizdə quruculuq bərpa işlərinə start verir. Füzuli Şuşa yolunun yenidən sıfırdan tikilməsi ilə bağlı sərəncamı imzalayır, onun müəyyən mali ayırır və o yolun bəlkə də müəyyən bir hissəsi ilə də özü ilk dəfə səfər edərək ermənilərin törətdikləri barbarlıq, vəhşilik və həm mədəniyyətimizə verdiyi ziyanı, ümumiyyətlə, ekoloji nöqtəyi nəzərindən insanlığa sığmayan mənzərəni dünya ictimaiyyətinə təqdim etmək cəhdləri və təqdim etmək imkanı da oldu. Və həmin mövzunun davamı olaraq bugünkü Cənab Prezidentin müraciətində bir daha Ermənistana müəyyən mənada düşünəm ki, həm xəbərdarlıq, eyni zamanda da çox açıq və net şəkildə dünya ictimaiyyətinə də verdiyi mesajından ibarətdir ki, Azərbaycan artıq 90-cı illərin əvvəlindəki Azərbaycan deyil. Azərbaycan ordusu bu əraziləri zamanı ilə müxtəlif siyasi konfiqurasiyaların gücü və təsiri nəticəsində işğal altına qalmış torpaqları qoyub gedən Azərbaycan ordusu deyil. O zamanlar kifayət qədər böyük şəhidimiz olub, kifayət qədər itkilərimiz olub və bu sadəcə olaraq Azərbaycanın uğursuzluğu deyil. O zamanki siyasi konfiqurasiya buna imkan verirdi. Bugün isə Azərbaycan istər hərb meydanında, istər diplomatiya, masa arxasında güclü tərəfdaşdır, güclü oyunçudur, diktə edən oyunçudur. Sadəcə olaraq böyük dövlətlərin hər hansı bir təlimatını yerinə yetirən bir dövlət deyil. Hər hansı bir böyük liderlərin təlimatlarını getirən lider deyil və biz bunu Ermənistanla nə qədər istəməsək də müqayisə etdikdə çox aydın görsənir ki, Cənubi Qafqazda çox fərqli bir mənzərə var. Artıq erməni ekspertləri bunu etiraf edirlər, erməni ekspertləri bunu müxtəlif xarici kanallar vasitəsilə təklif edirlər ki, Cənubi Qafqazın bu dəqiqə tək lideri var, o da İlham Əliyevdir. Və bunu da İlham Əliyev sadəcə olaraq onların fikri əsasında formalaşdırmayıb. Baxın, uzun illər ərzində beynəlxalq təşkilatlarla iş prinsipinə baxsaq, beynəlxalq təşkilatlara verdiyi töhfə nöqtəyi nəzərindən baxsaq, Azərbaycanın inkişafı, ordu quruculuğu, digər proseslərə bugün Cənab Prezident Quzanlını çox bir gözəl bir şəkildə nümunə olaraq göstərdik. Əgər biz bir kənddən biz bugün bir rayon mərkəzi qədər inkişaf etdirə bilmişiksə, onda görün digər rayon mərkəzlərin aqibəti nə olacaq, nə qədər inkişaf edəcək. Ona görə
10 dəfə artıq cavabını, bəlkə də cənab prezident elə təvazökarlıq eləyib, 10 dəfə rəqəmini az deyib, Azərbaycan ordusu və xalqın bugün lideri ətrafında birləşdiyi halda düşünürəm ki, bizim onlara verəcəyimiz cavab daha böyük ola bilər, onlara verəcəyimiz əks reaksiya daha güclü ola bilər və müəyyən mənada əminəm ki, Ermənistan da bax, bu 45 gün, 44 gün ərzində əldə etdiyi o zərbədən uzun illərlərə ayılmayacaq, o həm psixoloji, həm siyasi şoktan hələ özünə gələ bilməyəcək, elə o şoktan aldığı o qorxu hissi ilə də illər ərzində yaşayacaq və belə bir həmlələrlə də inşallah qarşılaşmarıq. Əslində, yəni sentyabrın 27-sindən sonra, son təxribatından sonra cavabını elə alıb ki, ümid edirik ki, növbətinə cəhd eləməzlər. Biz təxribat ancaq belə cavab vermək lazımdır, ancaq bir daha əgər elə təxribatlara gəldikdə xatırlayırsınızsa, xalqımız uzun illər bu müharibənin başlanmasını, işğaldan torpaqlarımızın azad edilməsindən bağlı müəyyən etaplarda, mərhələlərdə çağırışlar edib və hər bir çağırışa da cənab prezident xatırlayırsa, çox gözəl bir cavabı var. Nəyin, nə zaman və necə edəcəyini mən bilirəm. Və bugün də həmən o dediyi sözün əməldə nə qədər gözəl və geniş şəkildə həyata keçirməsinin əməlini şahid oluruq. Təşəkkür edirik sizə, Rami. Mən təşəkkür edirəm. Bir daha bayramımız gözümüz aydın olsun. Təşəkkür edirik. Biz tarixi günü sizinlə görüşürük. Ümid edirik, növbəti tarixi günlərdə sizinlə burada bu studiyada müzakirə edərik.